Salam, hər vaxtınız xeyir olsun. Bəli, Mədəni İrs Forumunun bugün ikinci günüdür. Qeyd etmək istəyirəm ki, Mədəni İrs Forumu Ulu Öndər Heydər Əliyevin 100 illik yubiley tədbirləri çərçivəsində və Mədəniyyət Nazirliyi və Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilir. Hal-hazırda gördüyünüz kimi ikinci panel bitdi. İkinci panel özünə məxsus idi və çox aktual və prioritet məsələləri özündə əks etdirirdi. Çünki post-konflikt dövründə Şərqi Zəngəzur, Qərbi Azərbaycan və Qarabağda görülən işlər, işğaldan sonra və işğal zamanı dağıdılan vandal ermənilərin bütün təcavüzlərinə məruz qalan bu abidələrin sonraki aqibəti və sonra görülən işlər haqqında elə məhz bu paneldə Azərbaycan Respublikasının UNESCO yanında daimi nümayəndəsi Elman Abdullayev də iştirak etdi. Elə istəyirəm ki, bu işlər necə görülür və dünyaya necə çatdırılması haqqında özü bizə məlumat versin. Sağ olun, Elman. Təşəkkürlər. İlk növbədə Heydər Əliyev Fonduna və Mədəniyyət Nazirliyinə bu önəmli forumun təşkil olmasında, Ulu Öndərimizin 100 illik yubileyi çərçivəsində keçirilən bu forumun, Mədəni İrs Forumunun keçirilməsinə görə təşəkkürümü bildirirəm. Çünki bu forum əslində çox önəmli və özündə çox strateji məsələləri, Azərbaycan xalqı üçün taleyüklü məsələləri ehtiva edən bir forumdur. Bir sıra panellər oldu, xüsusilə daşınan və daşınmayan mədəni irsimizin mühafizəsi, eyni zamanda maddi və qeyri-maddi mədəni irsin qorunması, mühafizəsi və beynəlxalq konvensiyaların tətbiqi barədə fikir mübadiləsi aparıldı və sizin özünüzü də qeyd etdiyiniz kimi misli görülməmiş erməni vandallığı, mədəni irsimizin dağıdılması Azərbaycanın işğaldan azad olmuş ərazilərində və Ermənistanda Azərbaycan mədəni irsinin dağıdılması və bununla bağlı beynəlxalq konvensiyası çərçivəsində, konvensiyalar çərçivəsində görülən işlər, biz Haqa konvensiyasından danışdıq, sonra Haqa konvensiyasının ikinci protokolu və 99-cu ildə qəbul olmuş ikinci protokolu, 1970-ci il konvensiyası, hansı ki mədəni irsin qanunsuz daşınmasını və qanunsuz çıxarılmasını ki müzakirə etdik. Bunlar hamısı önəmli məsələlər idi və mədəni irs forumunun da əhəmiyyəti ondan ibarətdir ki, və hesab edirəm ki, artıq mədəni irs forumunu uğurlu hesab etmək olar. Çünki özündə beynəlxalq ictimaiyyətə bir ismarış göndərdik. Bu ismarış ondan ibarətdir ki, bizim dövlət orqanlarımız, dövlət qurumlarımız və eyni zamanda da bizim ekspert qruplarımız, ekspert cəmiyyətimizin nə qədər mədəni irsimizin qorunması, onun mühafizəsi məsələlərinin müzakirə olmasında nə qədər potensialımız və gücümüzü səfərbər olduğumuzu və ümumiyyətlə potensialın özünün nümayişindən ibarət oldu və təbii ki, burada əsas məsələ dövlətimizin, mədəni irsimizin qorunmasında qətiyyətli mövqeydə olması və eyni zamanda dövlətimizin başçısı, cənab prezidentimizin mədəni irsimizin qorunmasına, bərpasına və gələcək nəsillərə ötürülməsindəki atdığı qətiyyət addımları, tarixi addımları barədə təbii ki, fikirlərimizi bölüşdük və hesab edirik ki, bu çox önəmli bir və Azərbaycan xalqı üçün çox həyati məna kəsb eləyən bir məsələdir. Həqiqətində, Elman müəllim, belədir, elə sizin sözünüzə qüvvət, birazdan üçüncü panel başlayacaq və üçüncü paneldə də müasir şəhər salma və dayanıqlı şəhər prinsipləri, xüsusilə də burada ağıllı şəhərlərin salınması haqqında danışılacaq. Hələ ki, söz sizdədir, bizdən bu qədər.